Elbette bağlaşmanın içerisinden ben de varam, benim ailem de var. Bunu hiç cürem. Kabul etmirem. Bilmirem. Aslında bu dünyada giden prosesler biz onun içerisindeyiz. Her birimizin aile bütçesine bunun tesiri var. Ben bir tesiri var. Bunu hiç kim hak kazanmıyor. Kim hak kazanırsa din Allah'a taraflarım değil. Değerli izleyiciler, hoş gördük her birinizi. Kanal 13'ün efirinde Şamu Emindi. Bugünkü konuğum ise Ana Vətən Partiyasının sədri deputat Fəzail Ağamalıdır. Fəzail müəllim, hoş gördük sizi. Hoş gördük. Fəzail müəllim, bilirsiniz ki, dünən Füzuli Beynəlxalq Havalimanının açılışı oldu. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan da öz təyyarəsi ilə havalimanına indi və bu mərasimə qatıldı. Bu böyük bir tədbirdir Azərbaycan tarixində. Bu tədbirə, bu mərasimə Prezident Erdoğanın qatılmasının Azərbaycan üçün əhəmiyyəti nədir? Azərbaycanı istəməyən ölkələr üçün burada mesajlar var idi mi? Əlbəttə, hər zaman olduğu kimi bugün Azərbaycanda quruculuq və bərpa işlərinin həyata keçirilməsində işi olmuş torpaqlarımızda məcburi köçkünlərin həmin yurdumuza qayıtmasında vacib olan infrastrukturun yaradılmasında Türkiyə dövləti bütün imkanları Azərbaycanın yanındadır. Azərbaycan xalqının ürəyində və yaddaşında əbədi yer alan və xüsus olaraq 44 günlük müharibədə özünün sərt bəyanatları ilə bütün dünyanın diqqətini cəlb edən və üçüncü dövlətin və dövlətlərin Azərbaycanın torpaqlarının işğaldan azad edilməsi yolunda aparmış olduğu vətən müharibəsinə qatışmasına imkan verməyən Tayyip Erdoğan artıq müharibədən sonra 4-cü səfər idi ki, Azərbaycana edirdi. Bu səfərin xüsus əhəmiyyəti var idi. Sonra qeyd etmək lazımdır ki, Füzuli uzun illər erməni işğalına məruz qalmış olan bizim torpaqlarımızdan biri idi. Kifayət qədər strateji əhəmiyyət kəsb edən rayonumuzdur və burada əslində haqlı olaraq deyildiyi kimi Qarabağın qapısı kimi qiymət verilir və bu Qarabağın qapısında beynəlxalq standartlara uyğun gələn beynəlxalq Füzuli Hava Limanının İkincisində Azərbaycanla bərabər Türk şirkətləri də iş çəkilir. Əslində bu Azərbaycanla Türkiyənin bircə layihəsiydi və bu 8 ay müddətində görünməmiş bir sürətlə reallaşdı. Erdoğanın Füzuliyə gəlişi hava limanının açılış lentini Cənab Prezidentimiz İlham Əliyevlə bərabər kəsməsi daha sonra Zəngəzur dəhlizinə gedən yolun, avtoyolun təməlinin qoyulmasında iştirakı və Zəngilanda ağıllı kəndlə tanış olması və bütün bunların nəticəsi olaraq keçmiş olduğu Cənab Prezidentlə bərabər mətbuat konfransında vermiş olduğu bəyanat olduqca böyük tarixi əhəmiyyət kəsb edir. Və bu mahiyyət etibarilə mesaj həm Türkiyənin, həm Azərbaycanın qurucu və yaradıcı bir ölkə olduğunu önə çəkdi. Və məhz hər iki prezident mətbuata vermiş olduğu bəyanatlarda baxın, bir dəfə də olsun ciddi narahatçılıq doğuran həm bir regionda, həm bizim ölkəmizdə, eyni zamanda işğalçı Ermənistanda təşviş yaradan radikal fikirlər səslənilmədi.
Ancak orada quruculuq, bərpa işleri, regionun bugünün ve geleceğine yönelmiş olan əhəmiyyətli fikirlər, o fikirlərin arkasında dayanan layihələr ve regionun inkişafına yönelmiş olan çok ciddi mesajlar. Erdoğan çok büyük ve nəhəng bir siyasetçidir. Onun söylemiş olduğu her bir söz dünya miqyasında ciddi alınır. İki məqam üzerinde mən xüsusunda dayanmak istedim. Onlardan birincisi Ermənistan'a ve onun arkasında dayanan dövlətlere, qüvvələrə verilmiş olan mesaj idi. Çok hürmetli Recep Tayyip Erdoğan söyledi ki, Ermənistan-Azərbaycanla səmimi münasibətlər yaradarsa ve Azərbaycanla münasibətlərində her hansı problemi yaşatmazsa, Türkiye'de Ermənistan'la onun münasibətlər qurmağa hazır. Bunun açılımı bu demekti ki, Ermənistan bütün revanşist düşüncelerden tamamıyla imtina etmelidir. Azerbaycan'ın ərazi bütövlüyü tanımalıdır. Azerbaycan'ın Ermənistan'la sərhədlərinin müəyyənləşməsində hər hansı bir problem yaratmalı deyil. Eyni zamanda Azerbaycan'ın ərazisi olan Qarabağda yaşayan separatçıların daha doğrusu Türk töküntülərindən istifadə edib Azerbaycan'ın karşı hər hansı təzyiq forması kimi istifadə etməli deyil. Bu ciddi bir mesaj idi. İkinci isə Zəngəzur dəhlizinin açılmasının vacibliyidir. Və elə Zəngəzur dəhlizinə gedən yolun açılış deməli təməl qoyma mərasimində iştirak etmək və onun təməl qoyulmasında iştirak etməklə bərabər onun təməlinin qoyulması üçün vacib bir missiyanı yerinə yetirmək o deməkdir ki, bu yol təkcə Azərbaycanın yolu deyil. Eyni zamanda Türkiye'nin yoludur. Ve buna karşı kimsenin çıkması, kimsenin müqavimət göstermesi önünde Türkiye'ni görecek. Hatırlıyorsunuz orada böyle bir mesaj verdi ki, bu yol bizi Zengezur'dan, Naxçıvan'a, Naxçıvan'dan İdrağa, Qars'a, İstanbul'a aparacaktır. Hakikaten niyet budur ve eyni zamanda Cənab Prezidentimiz İlham Əliyevin de dediği kimi bu Zəngəzur dəhlizi aslında Naxçıvan ile təkcə Azərbaycanı değil, Türkiye ile Azərbaycanı bütün Türk dünyasının birleştiren bir yoldur. Eyni zamanda Avropanı Asya ile kavuşturan bir yoldur ve bu yol sülhə, təhlükəsizliyə ve əmin-amanlığa xidmət edən bir dəhlizdir. Bu mesajlar aslında tek Ermənistan'a değil, bütün dünyaya ciddi xarakter daşıyan bir mesajdır. Fəzal müəllim, deyirsiniz bu Zəngəzur dəhlizinin əsası qoyuldu, bu Horadiz Cəbrayıl Zəngilan Ağbənd yolunun təməlinin qoyulmasından. Ancaq Ermənistan tərəfi hələ Zəngəzur dəhlizinin açılmasına razılığını bildirmir. Baxı, bunu Zəngəzur dəhlizinin təməlinin qoyulması kimi qeyd etmək olar mı yaxşı bu halda? Gərək qarşı tərəfdə buna razılığını bildirir. Əlbəttə son vaxtlar etiraf edək ki, yəni mətbuatda hər birimizə bəllidir. Paşinyanın fikirlərində pozitiv məqamlar var. O, Azərbaycanın Naxçıvanın yolun açılmasının, dəmir yolunun həm də avtomobil yolunun açılmasına müsbət münasibətini bildirir. Xatırlayırsınız, bir neçə müddət əvvəl dəmir yolunun açılışının mümkünlüyünü və oradan avtonəqliyyatın hərəkətinin mümkünsüzlüyünü dilə gətirir. İndi artıq MDB summitində çıxışında sadəcə olan avtomobil və dəmir yolunun açılışını özünün müsbətini bildirdi və söylədi ki, Azərbaycan da Naxçıvan əlaqələri yaradılmalıdır. Aslında bu iki adamdır. Paşinyan tərəfində. Lakin Paşinyan məsələndədir ki,
kifayət qədər güclü iradəyə malik müstəqil siyasətçi deyil. O, bir tərəfdən özünün yaşamış olduğu mühitin, cəmiyyətinin ciddi təsir altındadır. Yəni, ona da revanşistlər var, Qarabağ klanı var, Köçəriyyən və Sarkisyanın ətrafı var. Onlar hələ də Paşinyanı əzmək, onun hakimiyyətdən devirmək iddiaları ilə, düşüncəyilə yaşayırlar. Bu problem var. İkinci bir tərəfdən onun diaspora ilə böyük problemləri yaşanır. Diaspora heç bir halda Paşinyanın Azərbaycana güzəşt etməsinə razı ola bilmir. Aslında güzəşt deyil. Daha doğrusu tarixi ədalətin bərpa olunmasına heç bir razı olmaq istəmirlər. Və digər dövlətlər var. Orada öz mövqələrini möhkəmləndirməyə çalışırlar. Amerika Birləşmiş Ştatları, Fransa və s. Və əsas məsələ də Rusiyadır. Əslində Rusiya görünən tərəf budur ki, o Zəngəzur dərzinin açılmasına maraqlıdır. Və Valdaq qrubunun son toplantısında Vladimir Putin bir mənə olaraq öz mövqeyini ortalığa qoydu ki, sənədlərin müəyyənləşməsində üçüncü bir dövlətə ehtiyac yoxdur. Başqa bir dövlətə qubəyə ehtiyac yoxdur bunu. İki dövlət və Rusiya birlikləri eləyəcək. Və əslində, bütünlükdə mövcud problemə baxışı o müstəvədə əslində Putin dedi ki, durun kənarda. Mən bu məsələnin həllində yeganə dövlətim. Ona ki, yəni görə nədiriz də Putin bu məsələdə səhv edir? Axı, Putinin özünün dövlət maraqları var. O həm Zəngəzurdan, həm Azərbaycan, Ermənistan sərhədlərinin müəyyənləşməsində bütün məsələlərdə heç şübhəsiz ki, elə bir Rusiyaya malik olmaq istəyir ki, o Rusiya həmişə və əbədi olaraq Ermənistana və Azərbaycana təzyiq forması kimi qüvvədə qalsın. Bu da var. Ancaq görünən budur ki, hər halda Rusiya Zəngəzur dərzinin açılmasında maraqlıdır. Çünki onun qərbi olan dəmir yolları demək olar ki, bağlıdır. Bir, Belarusdan keçir dəmir yolu, Belarusdan da keçən dəmir yolu Polşadan keçir. Polşa ilə də bugün Rusiya arasında kifayət qədər problemlər var. Başqa bir yerdən, Ukraynanın çöp deyilən yer var, Uzhgorod vilayətində. Oradan keçir, Ukraynanın böyük problemləri var. Deməli, Rusiya maraqlıdır ki, Qafqaz vasitəsilə Azərbaycandan gedərək, Zəngəzurdan keçərək Türkiyə özünün dəmir yol xəttini əldə edə bilsin. Burada Türkiyə və Türkiyə vasitəsilə həm şərqə, həm dənizlərə, dənizlərə, həm də Avropaya çıxa bilsin. Yəni, Rusiya mənimə gəlir ki, Zəngəzur dərzinin açılmasından maraqlıdır. Lakin bu dərzinin açılmasından sonra yenə də Rusiya müəyyən istəkları öz yanında saxlayacaq ki, yeri gəldikcə bunu Azərbaycana və Ermənistana qarşı istifadə edə bilsin. Ermənistan heç edə bilməyəcək. Və Erdoğan və cənab prezidentimiz İlham Əliyev elə xarakter sahibidirlər, elə bir keyfiyyəti özündə əks etdirən liderlərlər ki, onlar əmin olmadığı məsələyə söz demir və addım atmırlar. Deməli, bu əminlik var. Artıq həm çox dəyərli, hörmətli Rəcəb Tayyib Ərdoğanda da bu əminlik var ki, Zəngəzur dərzi açılacaq. Eyni zamanda bizim prezidentimiz, hörmətli cənab İlham Əliyevdə də bu əminlik var. Çünki bunun alternativini mən görürəm. Buna mani olan qüvvələr də görürsün, tədricən sıxışdırılır, aradan çıxarılır və s. Deyirsiniz, Zəngəzur dəhlizinin açılmasına bu əminlik var, hər iki liderdir. Ancaq bilirsiniz ki, bu günlərdə ehtiyatda olan hərbi vəzifəlilər təlimə çağırılır. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti bu barədə məlumat yayıb. Bundan əlavə, yəqin diqqət etdiniz, bu günlərdə Prezident İlham Əliyev Qubadlı istimaiyyəti ilə görüşündə bildirdi ki, müharibə bitib və düzdür, bizim
döyüşlərə məcbur edirlər. Biz də hazırıq. Belə bu cür fikirlər səsləndirdi. Bax, bu əminliklə bu cür fikirlər səsləndirilməsi, eyni zamanda hərbi vəzifəlilərin təlimə çağırılması bir araya sığmır. Yəni bir müharibə təhlükəsi də yenə sanki görsənir. Sizin fikriniz elə bax burada bir təhlükə var mı? Ermənistan dəhlizlərində bir təhlükə yoxdur. Çünki o əzilmiş, ordusu məhv edilmiş bir ölkədir. Və Ermənistan özünün hərbi imkanlarını bir 5 ilə 10 ilə bərpa etsə də yenə də Azərbaycan dövləti qarşısında Azərbaycanın potensialı qarşısında çox zəifdir. Ermənistanın gücü hər zaman Rusiyada olub. Bu müharibəyə də Rusiya biraz neytrallığını qorudu saxladı, lakin başqa formada silah-susa sahədən lazım şəkildə Ermənistana yardımı göstərdi. Söhbət bugün regionda və İran ətrafında gedən proseslərlə bağlıdır. Mənə belə gəlir. İndi deyilən mətbuatdan söylənilən fikir bundan ibarətdir ki, İran nüvə silahının istehsalına çox yaxındır. Bu ya yaxın bir iki ay müddətində atom bombası kimi hazırlanmalıdır və ya raket başlığı kimi hazırlanıb ballistik raketlərin daşıyıcısı kimi onun deməli önünə yerləşdirilməlidir. Bunu İsrail kəşfiyyatı da sübut edibdir, Amerika kəşfiyyatı da bununla bağlı fikirləri ortadadır və İran da yetərincə müqavimət göstərir və çalışır ki, özünün nüvə proqramını sona çatdırsın. Belə olan halda bu bizim regionda yerləşir və İranın bir neçə müddət öncə bizim sərhədlərimiz o tərəfində, ərazinin o tərəfində bir şok göstərməsi və cəfəng fikirlərin ortalığa gəlməsi, Azərbaycanın hədələnməsi də yaddan çıxarılmalı deyil. Heç sürə yaddan çıxarılmalı deyil. Və ola bilsin ki, İrana qarşı ciddi cəhb açılsın, onun nüvə proqramının qarşısını almaq üçün hətta İranın təkcə nüvə proqramı hazırlan yerləri deyil, daha digər yerlərinə də ciddi zərbə endirilsin. Və olan halda yəqin ki, İran da özünün cavab tədbirlərini görəcəkdir. Belə bir vəziyyətdə bu müharibənin Azərbaycanın içərisində sıçrama elementləri də ola bilər. Yəni bu ehtimallar da ola bilər. Belə oldu Azərbaycan hazır olmalı. Azərbaycan bütün mənalarda özünün hərbi potensialını artırmaqda davam etməlidir. Hərbi gücünü, qüdrətini yüksəltməkdə israrlı olmalıdır, necə ki var. Və indi baxın, görün, yəqin siz də müşahidə edirsiniz ki, Azərbaycanın İranla sərhəd bölgəsində bizim çox dəyərli, həqiqətən, müharibə dövründə özünün yüksək peşəkarlığını, vətənpərvərliyini göstərən sərhəd qoşunlarımız hansı bir hazırlıq səviyyəsindədir? Orada bütün döyüş sursatları var, pilotsuz aparatlardan tutmuş, hərbi vertolyotlara qədər, helikopterlərə qədər, döyüş maşınlarına qədər və eyni zamanda hələ demirik ki, onun arxasında da bizim dislokasiya olunmuş Müdafiə Nazirliyinin trafik hissələri var. Ona görə də bugün regionda vəziyyət çox mürəkkəbdir, çox həssasdır və biz hər hansı bir xoşa gəlməz vəziyyətə az olmalıyıq. Fəzal müəllim, bilirsiniz ki, İranla Azərbaycanın 130 kilometrdən çox sərhədi var. İran bu sərhədlərin artıq Azərbaycanın nəzarətinə keçməsindən bir narahatçılığı var. Həm bu sərhədlərin Ermənistanla delimitasiyası baxımından, həm də Zəngəzur dəhlizinin açılmamasına görə İranın bu proseslərə bir maneəsi mümkündür mü? Qətiyyən, İran artıq öz problemləri sərhəsində çabalayan vurnuxan bir ölkədir. Onun Molla rejimi öz ölkəsini artıq idarə etmək gücündə deyil. Gərgin, kifayət qədər dərin sosial iqtisadi böhranın içərisindədir. Və eyni zamanda
İnanın ola bilsin ki, sadece canlı qüvvəsi kifayət qədər var. Ancaq onun hərbi texnikası köhnəlmişdir. 60-cı illərin hərbi texnikasıdır. Vaxtı ilə İranın Amerika ilə münasibətlərinin uşaq dövründə münasibətlərinə görə İran Amerikadan da, Avropadan da müasir silahları alırdı. İndi onlar yoxdur. İranın bu dəqiqə hal-hazırda bəzən özlərində çox eşitdiyi yaxın, orta və uzaq mənzil raketləri var. Bunlar var. Bunlar istənilən ölkə üçün ciddi təhlükə təşkil edə bilər. Ancaq İran özünün davranışlarına görə bütün dünyanın özünə düşməlidir. Baxın, təkcə qərblə deyil. Bütün müsəlman dünyası ilə onun düşmənçiliyi var. İstənilən bir müsəlman dünyasını götürün, ölkəsini götürün və onun, baxın, gördüyü İranla münasibətləri nədir? Pisdir. Bu yaxınlarda mən bir Hizbullahın yarazlarından birinin bir aslamasını eşitdim. O İran rejimini kifayət qədər sərt tənqid edir ki, İran Azərbaycan münasibətdə çox riyakarlıq nümayiş etdirir. Həmşə Ermənistanın yanında olub, bütün zaman kəsində və axırıncı hadisələrdə də İran özünü doğrudan da Azərbaycana düşmənçiliyini bir daha ifadə etdi, bir daha ortaya qoydu. Onun üçün İran rejimi bugün su çıxılmaz vəziyyətdədir və belə bir durumda əlbəttə bizi ən çox narahat edən orada yaşayan bizim soydaşlarımızdır. 30 milyondan çox Azərbaycan Türkləridir. Onların taleyi bizi çox narahat edir və əlbəttə İranla bağlı istənilən xoşa gəlməz vəziyyət onların da həyatına, onların da bütün mənalarda durumuna çox ciddi və ağır təsir göstərə bilər. Vəziyyət çox mürəkkəbdir hazırda regionda. Bəlkə də müharibəyə sarı günlər qalır. Əgər İran özünün nüvə silahından imtina, nüvə silahı yaratmaqdan imtina etməz. Belə olmasa, mən tam cümanım budur ki, İsrail və Amerika Birləşmiş Ştatları İranı yerlə geçsin edəcəkdir. Yəni, görünən budur. Aslamalar bunu deyir. Amerika Birləşmiş Ştatlarının rəsmiləri bunu deyir, bu aslamalar da bunu deyir, İsrail bunu deyir. Çünki İsrail bilir ki, İran nüvə silahını əldə etdisə, onun ilk hədəfi Tel Aviv olacaq. İlk hədəfi, deməli, İsrail olacaq. Və eyni zamanda dünya üçün İran bu silahla böyük təhdid yaradacaq. Bu baxımdan vəziyyət kifayət qədər mürəkkəb, kifayət qədər təhlükəli və qorxuludur. Fəzal müəllim, bir neçə gün öncə Ermənistan mətbuatının yazdığı məlumata istinadən belə bir məlumat yayılmışdı ki, noyabrın 9-unda Azərbaycanla Ermənistan arasında Moskvada iki sənəd imzalanacaq. Biri Zəngəzur dəhlizinin açılması kommunikasiyalarından bağlı, digəri isə sərhədlərin müəyyənləşməsi ilə bağlı. O sərhədlərin müəyyənləşməsi ilə bağlı belə bir fikir var idi ki, bu sənədə görə Bakı və İrəvan SSR Müdafiə Nazirliyinin 1920-ci il xəritələrinə əsasən sərhədləri tanıyır və sərhədləri və ərazi bütövlüyünü tanıyır. Bu, belə bir sənədin ortaya çıxması mümkün ola bilərmi? Həmin vaxta nəzər salsaq, o dövrdə Zəngəzur ümumiyyətlə Azərbaycanın olubdur. Yəni, bu sərhədləri Ermənistanın tanıması mümkündürmü? Əslində o ifadə doğru deyil, çünki SSR əslində 20-ci ilə yaranmıyordu. SSR yana 1924-cü ildə. 24-cü ilə yaranmıyordu. Onun sərhədlərinin müəyyənləşməsi 30-cu illərə qədər gedib çıxıbdı yani. Belə. Ona görə də o məlumat da o cür qeyd olunur. O məlumatın 20-ci ilə bağlanması doğru deyil. Lakin 20-ci ilə qədər, yəni Azərbaycanda Cumhuriyyətin devrilməsi və Bolşeviklərin hakimiyyəti əl alması və Azərbaycanın sovetləşməsinə qədər, 1920-ci ilə qədər Azərbaycanın ərazisi 114 min kvadrat kilometr idi. Bu tarixi torpaqlar
deməli Göyçənin Göyçə gölünün tam ortasını keçməklə Dilican və Mincivan, Dilican və İcevan deyilən ona Dilican dərəsi deyirlər, Qazax dərəsi deyirlər. O hissələrinə daxil olmaqla deməli Dərələz, Zəngəzur bir mənalı şəkildə Azərbaycan ərazisiydi. Əslində bizim bu torpaqlara iddialarımızın kifayət qədər tarixi və hüquqi əsasları var. Yəni bu yaxınlardan bir neçə bundan qalan Milli Məclisdə deputatlardan biri bu məsələni qaldıranda mən dedim ki, Azərbaycanın bunun iddiaları var, bu kifayət qədər də tarixi və hüquqi əsaslara malikdir. Əgər və doğrudan da belədir. Azərbaycan 1908-20-ci illər demokratik cümhuriyyətin bütün mənalarda varisidirsə, demək onun ərazisini də sahib olmalıdır. Necə ola bilir ki, bunun bütün simvolları, bayrağı, himni, gerbi, indiki dövlətimizin simvollarıdır və həmin dövrdə yaradılan bütün nazirlərin yüzilliyini keçirdik, bilmə, yani parlamentinin hem de alay nazirlerin bununla bağlı düşüşanların medallar vesaire böyle hamısı təsir olunub, qanun şəklində salınıbsa 1991-ci ilin 18 oktyabrında qəbul edilmiş Azərbaycan müstəqilliyi haqqında, konstitusiya haqqında Azərbaycan digər hüquqi sənədlərində Azərbaycan Respublikası 1908-20-ci illərin demokratik cumhuriyyətinin varisi hesab olunursa, nədən onun ərazisinin varisi hesab olunmasın? Ona görə bizim orada tamamilə hüquqi və tarixi əsaslara söykənən yanaşmamız var. Bu çox ədalətli bir yanaşmadır. Ancaq indi bu ola bilsin ki, bugünkü reallıqda bunun ortaya gətirilməsi ən müxtəlif konyunkturiyaya deməli səbəb ola bilər. Müxtəlif yanaşmalara subyektiv yanaşmaya çalışıyor. Ancak bunu biz unutmalı değiliz. Herhalde bunu yaddaşlarda hükmen sağlamalıyız, faaliyetimizi esas götürmeliyiz. Ve eğer oradan da Ermenistan Azerbaycan'da normal münasibetlerini koruyup sağlamak istiyorsa Sovet hakimiyeti dövründe müeyyenleşen esasen bu 70-ci illerde tam dedikler. O senetler çerçevesinde Azerbaycan'ın arazi dövünü tanımlandı. Qazağın 7 kəndindən tutmuş da Naxçıvanın Kərcə kəndinə qədər. Bunlar hamısı Azərbaycanın tarixi ərazi, Sovet hökuməti dövründə ərazisi hesab olunur. O sənədlər daxilində Ermənistan bunu tanımalıdır. Tanımasa Azərbaycan onu tanıdacaq. O da kim sübut ola bilməz. Başqa variant da yoxdur. Azərbaycan heç kimə, heç bir halda bir qarış torpağını da gözəşi yerindən deyil. Necə ki, onun cənab prezident elə hakimiyyətə gəldiyi 2003-cü ildən üzü bir tərəfə deməyə başlayıb, onun üzərində də dairdir. Ona görə də mən sədədlərin limitasiyasında, müəyyənləşməsində hər hansı problem görmürəm, gec-tez bu həyata keçiriləcəkdir. Və söhbət Azərbaycanın ərazi bütövlüyünün Ermənistan tərəfindən tanınmasına gedir. Ermənistan tərəfi bu bəyanatı verməklə əslində sədəd məsələlərinin həllinə də bir çıxış əmələ gəlir və bunun arasında hər hansı bir bizim namurlar arasında demirlər ki, problemlər ən azı danışma yolu ilə həll olur. Əgər başqa variant olacaqsa, Azərbaycan onun cavabını verəcək. Yəni, reallığı yaradan Azərbaycandır. Bu reallığa uyğun olaraq özünün ədalətli mövqeyini qoruyan, diktirdən Azərbaycandır. Azərbaycan da mövqeyini heç kim çəkinmə bilməyəcəkdir. Fəzal müəllim, bir məsələyə də diqqət yetirməli istərdim. Deməli, bu Füzuli Beynəlxalq Hava Limanının açılışından sonra elə ondan öncə də sosial şəbəkədə bu cür fikirlər yayılır ki, Qarabağda 3 hava limanı nəyə lazım idi? Bunu bəziləri korrupsiya mənbəyi kimi qeyd edirlər ki, bu korrupsiya mənbəyi üçün bunlara hakimiyyətə lazım idi. Bəziləri də ümumiyyətlə qeyd edir ki, ölkədə bu qədər bahalaşma var, ərzaqın qiyməti gündən günə qalxır. Bunu bu qədər pulu orada xərc etməyə nə ehtiyac var idi? Bu cür fikirlərə münasibətiniz necədir? Bu yanaşmalar sizi
ne dərəcədə bu yanaşmaları ədalətli hesab etmirəm. Bu yanaşmalar kifayət qədər dilettan, ədalətsiz və haqsız yanaşmalardır. Biz bugün dövlətimizi qurmaqda davam edirik. Dövlətimizi quraraq onu gücləndirməkdə iradəmizi ortalığa qoymuşuq. Və əlbəttə, bağlaşmanın içərisində mən də varam, mənim ailəm də var. Bunu heç cürə qəbul etmirəm. Bilmirəm. Əslində bu dünyada gedən proseslər biz onun içərisindəyik. Hər birimizin ailə büdcəsində bunun təsiri var, mənfi təsiri var. Bunu heç kim haqq qazandıya bilmək. Kim haqq qazandıysa, deməli, ədalətlənən deyil. Ancaq deməli, bunun fonunda biz digər ciddi əhəmiyyət kəsb edən və dövlətimizin güclənməsinə xidmət edən ciddi və əhəmiyyətli layihələrdən imtina edək, bu artıq Azərbaycan dövlətçilik mövqeyi deyil. Zəngilan, Şərqi Zəngəzurun və bütövdə Zəngəzurun qapısıdır. Siz mənə razılaşarsınız. Necə olur ki, buradan dəmir yolu keçir, avtomobil yolu keçir, nədən orada havalimanı olmasın? Niyə? Bu havalimanın təksə turistlərin və mülkü təyyarələrin yendiyi, qalxdığı havaliman deyil. Bu, eyni zamanda ciddi strateji əhəmiyyət kəsb edən bu məkanda bizim həm də ehtiyac duyularsa hərbi ehtiyaclarımızın ödənilməsi üçün yaradılan bir havalimanıdır. Eyni zamanda Füzuli də, eyni zamanda Laçın da. Bu, Azərbaycanın olduqca strateji məkanlarıdır və biz gələcəyə baxmalıyıq. Biz hökmən gələcəyə baxmalıyıq. Gələcək isə Azərbaycan torpaqlarının, tarixi torpaqlarının geri qaytarılmasına nisbi imkanlar yaradır. Biz artıq ciddi bir yolun başlanğıcında 30 ildən bəri işğala məruz qalan bu torpaqların azad edilməsi 200 ildən üzü bəri üzərimizə gəlib, özünün himayə etdiyi dövlətlərlə üzərimizə gəlib, torpaqlarımızı işğal edib qondarma və saxta dövlət yaradan Ermənistanın çöküşü başlayıb. Bizim yüksəlişimiz Ermənistanın çöküşü başlayıb. Bu saxta dövlətin yox olub buxarlanması prosesi gedir. Biz ona hazır olmalıyıq. Hökmən. Və bu baxımdan Füzuli havalimanı da, Zəngilan və Laçın havalimanları da Azərbaycan dövləti üçün son dərəcə mühüm əhəmiyyət kəsb edir. Təbii ki, onun elementlərindən biri də mülkü təyyarələrin işlənməsi, turizmin inkişafı, həmin regionlara dövlətin daha asan yollarla özünün bu və digər məqsədlərin həyata keçirilməsi üçün istifadə etməsidir. Və son dərəcə mən arzulayardım ki, sosial şəbəkələrdə bu məsələlərə peşəkar yanaşsınlar, uzaq görən mövqeyini nümayiş etdirsinlər və o sosial şəbəkədə olanların heç biri bizim prezidentimizin bildiyinin milyonda birini bilmirlər. Onlar nə zalim var? Fəzal müəllim, bir sualım da var. Deməli, bu Qarabağda quruculuq bərpa işlərində bilirsiniz ki, Türkiyə şirkətləri iştirak edir. Bəzi insanlar elə bunu da sosial şəbəkədə qeyd edirlər ki, tenderdə iştirak etmədən Türk şirkətləri bu layihələrdə aparıcı rol oynayır. Niyə özümüzün əsas mütəxəssislərimiz iştirak etmirlər deyə sual edirlər ki, ölkədə nə qədər savadlı mütəxəssislərimiz var, ancaq Türkiyənin insanlarını gətirib burada iş veririk. Bu məsələyə münasibətiniz... Çox ədalətli yanaşmadır, çox primitiv yanaşmadır. Mən əlavə sual vermək istəyirəm bunun qarşısında ki, F-16 təyyarələrinin müharibə dövründə Azərbaycanda olmasın. 20 minə qədər Azərbaycanın, Türkiyənin başlayan ən müxtəlif təyinatlı silahlı qüvvələrinin Naxçıvanda yerləşməsi, tender mələdi gizilmişdir. Müsabiqə yolundan gəlmişdir onlar. Və yaxud da ki,
Türkiye'nin prezidenti, çok hürmetli Recep Tayyip Erdoğan'ın beyanatları, müdafaa ve karşıya nazirlerinin buna söylenmiş olan mövgeleri müsabaka yoluyla ortalığa gelmişti. Ve biz tenderi gözlemeliydik ki bu tender yoluyla 2 ay, 3 ay, 4 ay çeksin, orada kozluk ve berfa işlerini biz ona bağlıyor. Ona göre burada korrupsiya Allah'ına ihtiyaç yoktur. Daha doğrusu bu tür yanaşmanın özü çok gerezli yanaşmadır. Bu Azerbaycan'ı sevmemekten ileri gelen bir mövkedir. Bu Türkiye ile Azerbaycan arasındaki bugün münasebetlerin, dostluğun, kardeşliğin ruhuna uygun gelmeyen bir yanaşmadır. Türkiye şirketleri dünya çapında büyük nüfuza malikler. Türkiye şirketleri bugün en muhtelif ülkelerde büyük layihelerin icrasında iştirak ediyorlar. O layihelerin reallaşmasında, hayata geçirmesinde büyük peşekarlık ortaya koyuyorlar. Azerbaycan şirketleri de burada iştirak ediyordu. Dünen yazıya gelirse söylendi ki Füzuli Havalimanı dikintisinde Azerbaycan'la beraber Türkçe şirketler. Aynı zamanda Azer Avtoyolu Sadri Salih Mehmetoğlu özünün takdimatında söyledi ki bu avtomobil yollarının çekilişinde Azerbaycan'la beraber Türkiye'nin şirketleri de iştirak etmektedir ve onların fişarlığı ortadadır. Onun için biz buna sevinmeliyiz. Bugün İtalya'nın aynı zamanda İsrail'in ve başka ülkelerin de şirketleri Azerbaycan'la beraber kozluk ve barfa işlerinde faal şekilde iştirak etmektedir. Biz bunu sevinmeliyiz. O ülkeler ki 44 günlük muharebe döneminde bizle beraber idiler, biz onların imkanlarından, pazarından, peşkarlarından istifade edip kozluk ve demeli, barfa işlerini onlar için bitmeliyiz. Çünkü bu işi tez, süratle ve yüksek keyfiyetle başa çatır. Onun göre bu tür sosyal şebekelerde müzakereleri ben gerezli ve değil objektif hissedebilirim. Ve isterdim ki sizin tamaşasılarınızla bugün Türkiye ve diğer kardeş devletlerin, daha doğrusu dost devletlerin Azerbaycan'ın yanında olmasına destek vermediler. Onların faaliyetini yüksek imkanlar. Çok sağ olun Fezan Bey'im, teşekkür ederim.